Son zamanlar ən böyük migrant böhranı Amerika Birləşmiş Ştatları Meksika sərhədində yaşanır. Təxminən 2000-dən çox migrant Amerika Birləşmiş Ştatları sərhədinə yürüş edir. Migrant axını ilə üzləşən Texas ştatında 2024-cü ilin martında yeni qanun qüvvəyə minəcək və qanuna əsasən polis əməkdaşları sərhəddə qanunsuz keçən insanları saxlaya biləcək. Bayram onlar üçün adi günlərdən heç nəylə fərqlənmir. Hədiyələr yoxdur, bayram süfrəsinin yerinə isə sendviç və su. Söhbət miqrantlardan gedir. Təşkil olunan yürüyüşdə 8000-dən çox miqrant iştirak edir. Yaxşı həyat arzusu ilə 24 ölkənin nümayəndəsi Tapaçula şəhərindən başlayaraq Amerika Birləşmiş Ştatları sərhədinə doğru gedir. Amerika Birləşmiş Ştatlarının prezidenti miqrantlara kömək etməlidir. Bəzilərimiz yalnız 4-7 ilə Birləşmiş Ştatlara gedir və sonra ölkəmizə qayıtmaq niyyətindəyik. Bu səbəbdən Joe Biden-dən bizə kömək etməsini xahiş edirik. Yürüşə başlayan miqrantlar Meksika hökumətinin miqrasiya qanunlarını sərtləşdirməsinə etiraz edir. Meksikada ölkə ərazisindən keçmək üçün miqrantlara icazələrin verilməsi dayandırılıb. Çox böyük yol qət etmişik. Düzünü desəm, neçə kilometr olduğunu heç bilmirəm. Qızım artıq yeriyə bilmir. Dincəlməyə ehtiyacı olduğu üçün onu qucağımda aparıram. Cəmi 3 yaşı var. Meksika tərəfindən qaydaların sərtləşdirilməsi Amerika Birləşmiş Ştatlarının qeyri-qanuni miqrant axınının azaldılması tələbi ilə bağlı ola bilər. Biz birgə işləməliyik və bunu edirik. Hazırda fövqəladə vəziyyətlə üz-üzəyik. Çünki miqrantların sayı artıb. Onlar Amerika Birləşmiş Ştatlarına çatmaq məqsədi ilə ölkəmizdən keçir. Bu da körpülərin və gömrüklərin fəaliyyətini məhdudlaşdırır. Problemin həll yollarını axtarırıq. Miqrantlar sərhədi keçsə belə bu demək deyil ki, onları getdikləri yerdə gözləyirlər. Miqrant axını ilə üzləşən Texas ştatında 2024-cü ilin martında yeni qanun qüvvəyə minəcək. Bu qanun sayəsində polis əməkdaşları sərhədi qanunsuz keçən insanları saxlaya biləcək, yerli hakimlər isə onların ölkəni dərhal tərk etməsi barədə qərar çıxara biləcək. Sərhəd xidmətində işləmişəm və mənim üçün həll yolu sıfır dözümlüydü. Biz onları saxlamalı, onlarla işləməliyik. Sonra isə deportasiya etməliyik. Onlar öz səfirliklərinə, ölkələrinə və ya konsulluqlarına amnistiya və ya başqa bir məqsəd üçün müraciət edə bilər. Burada nə baş verdiyini bilirsiniz. Vəziyyət nəzarətdən çıxıb. Ölkənin sərhəd xidmətinin məlumatına əsasən hər gün təxminən 10 min insan sərhədi keçir. Digər bölgədə miqrantlar zorakılıqdan, iqtisadi böhrandan və iqlim dəyişikliyinin mənfi nəticələrindən xilas yolu axtarır. Lakin onların arzuladığı həyata aparan yol isə olduqca çətindir.